Hello everyone. Salam herkese. Bugünkü dersimiz 6. sınıf dersliyindendir. Unit 3, Lesson Reading. Bölme 3, ders okuma. Okumazdan önce isterdim ki ilk önce metnimizi dinleyek, daha sonra birlikte tercüme edek. Your favorite holiday destination? My family and I are planning a holiday and we need some ideas. Can you tell me about your favorite holiday destinations? Barcelona, Spain. I was there last spring. We weren't at the beaches. There were so many things to see and do. Walk down La Rambla, visit Sagrada Familia, go to museums, parks, and street markets. I'm a big football fan, so I was at FC Barcelona's stadium. There wasn't a match, but it was awesome. An interesting fact, there weren't any beaches in Barcelona before 1992, and the sand was from Egypt. It wasn't from Spain. Alter do Chão, Brazil. It's a small town by the Tapajos River in the Amazon forest. I was at my aunt's house there last December. There was a beautiful island across from the town in the middle of the Amazon. Wow! We were at the beach every day. One day, my cousins and I were in the forest, and there were some cute monkeys. They were by the river. That was really fun. İndi ise gelin birlikte tercüme edek. My family and I are planning a holiday and we need some ideas. Benim ailem ve mən tətil planlayırıq və bizim bir neçə fikrə ihtiyacımız var. Can you tell me about your favorite holiday destinations? Mənə sevimli tətil yerlərin haqqında danışa bilərsən? Barcelona, Spain. I was there last spring. Mən keçən yaz oradaydım. We weren't at the beaches. Biz çimərliklərdə değildik. There was so many things to see and do. Walk down La Rambla, visit Sagrada Familia, go to museums, parks and street markets. Orada ediləsi və görüləsi çox şeylər var. La Rambla'ya gəzinti, Sagrada Familia'ya baş çəkmək, muzey və parklara, küçə marketlərinə getmək. I am a big soccer fan, so I was at the FC Barcelona Stadium. Mən böyük futbol azərkeşiyəm və ona görə də Barcelona'nın FC stadionuna getmişəm, yəni oyun meydanına getmişəm. There wasn't a match, but it was awesome. Orada yarış yox idi, amma möhtəşəm idi. An interesting fact, there weren't any beaches in Barcelona before 1992 and the sand was from Egypt. It wasn't from Spain. Ən maraqlı fakt isə 1992-ci ildən əvvəl Barcelona'da heç bir çimərlik olmayıb. Onun qumu İspaniyadan deyil də Misrdəndir. İkinci mətnə baxırıq. Alta do Chão, Brazil. Braziliyanın Alta do Chão qəsəbəsində. It's a small town by the Tapajos River in the Amazon forest. Amazon meşəsində Tapajos çayının yanında balaca bir qəsəbədir. I was at my aunt's house there last December. Keçən dekabr mən xalamın evindeydim. There was a beautiful island across from the town in the middle of Amazon. Amazonun ortasında, şəhərin qarşı tərəfində gözəl bir ada var. We were at the beach every day. Biz hər gün çimərlikdeydik. One day, my cousins and I were in the forest and there were some cute monkeys. Bir gün əmim uşaqları və mən meşədəydik və orada bir neçə şirin meymun var idi. They were by the river. Onlar çayın kənarındaydı. That was really fun. Çox əyləncəli idi. Yəni həqiqətən çox əyləncəli idi mənasında tərcümə olunur. İndi isə gəlin mətnimizə uyğun formada tapşırıqları işləyək. İlk önce bize sual verilir. Look at the text. Tekste bakın. What is it? O nedir? An online form
Online bir form. A magazine article. Jurnal məqaləsi. Təbii ki, online form deyə qeyd edəcəyik. İkinci tapşırığa baxırıq. Look at the text and answer the questions. Mətnə baxın və sualları cavablandırın. Who asked a question? Sualı soruşan kim idi? Təbii ki, uşağı sualı soruşan Angelita idi. Ona görə birinci şəxsin adı yazdırıq. Who answered the question? Sualı kim cavablandırdı? Travel Bag and Julia sualı cavablandırdı. Adlarını qeyd edirik. Sizə rahat olması üçün qeyd etdim. Sualı kim verir? Angelita. Kim cavablandırır? Travel Bag and Julia 2010. Burada nickname olarak qeyd olundu. Üçüncü tapşırığa baxırıq. Read the text and listen. Mətni dinləyin və oxuyun. Write true or false in your notebook. Dəftərinizə doğru və ya yanlış olaraq yazın. Yəni uşaqlar, əgər bizim bu cümləmiz mətndə varsa true, yoxdursa false olaraq qeyd edəcəyik. Bir nümunə olaraq verilib. The online form is about favorite holidays. Online form sevimli tətil haqqındaydı. Təbii ki, doğrudur, true qeyd ediblər. 2-də Angelita is planning a holiday with friends. Angelita tətili öz dostları ilə keçirməyi planlayırdı. Təbii ki, bu yanlışdır, çünki ailəsi ilə keçirdəcəkdi. Bura false qeyd edirik. 3-də Travel Bug doesn't like soccer. Travel Bug futbolu sevmirdi. Halbuki futbolu sevdiyi qeyd olunmuşdur. Ona görə bu fikir yanlışdır. False qeyd edirik. 4-cüyə baxırıq. There were beaches in Barcelona in 1986. 1986-cı ildə Barcelonada çimərliklər var idi. Bu yanlışdır uşaqlar. Çünki 1992-ci ildən öncə onlarda olmayıb. Ona görə burada false qeyd edirik. 5-ə baxırıq. Some of Julia 2010's family live in Alta do Sal. Julia'nın ailə üzvlərindən bəziləri Alta do Sal qəsəbəsində yaşayırdı. Bəli, xalası yaşadığına görə true qoyuruq. 6-ya baxırıq. There were monkeys in the town. Şəhərdə meymunlar var idi. Xeyr, şəhərdə yox idi, meşədə var idi. Ona görə burada false qeyd edirik. Beləliklə, sadəcə 1 və 5-ci tapşırığımızdakı cümlələr doğrudur. Digərləri yanlış, false olaraq qeyd edirik. Və 4-cü tapşırığa baxırıq. Read the text again. Mətni yenidən oxuyun. Complete the diagram with the attraction below. Aşağıdakı fəaliyyətlərlə diaqramı tamamlayın. Which attractions do Barcelona and Alta do Sal both have in common? Hansı fəaliyyətlər hər iki tərəfdə olunurdu uşaqlar? Onları qeyd edəcək. Yəni uşaqlar həm Barcelonada, həm digər qəsəbədə olan fəaliyyətlər var. Hansı ortaq fəaliyyətlərdirsə, onları both, yəni hər iki tərəfdə olan, sırf Barcelonada olan fəaliyyətləri Barcelona'nın cərgəsində, Alta do Sal'da olanlar isə Alta do Sal'ın aşağısına qeyd edirik. Buradakı fəaliyyətlərdən bəhs olunur. Birinci sözümüzə baxırıq. Beach. Beach bəli, hər ikisində var idi. Ona görə both tərəfə qeyd edirik. Çimərlikdir. Hər iki məkanda var idi. Digəri baxırıq. Forest. Forest sadəcə Alta do Sal'da var idi. Digərində yox idi. Island. Island olacaq. O da Alta do Sal'da olacaq. Sonra monkeys meşədə idi. Bəli, o da olacaq. Alta do Sal'da. Daha sonra parks. Park Barcelona'da var idi. Stadium. O da Barcelona'da idi. River olacaq Alta do Sal'da. Street market ise təbii ki Barcelona'da qeyd edəcək. Sizə rahat olması üçün qeyd etdim. Sırf Barcelona'da olanlar museum, park, stadium, street market. Hər iki tərəfdə olan beach. Alta do Sal'da olan forest, island, monkey, river sözləri oldu. Think, düşün. Imagine you are Angelita. Düşün sən Angelitasan. Which place do you want to visit? Barcelona or Alta do Sal? Why? Hansı yerə getmək istəyərdin? Barcelona yoxsa Alta do Sal qəsəbəsinə? Təbii ki, bunu özünüz fərdi olaraq cavablandıracaqsınız. Belə uşaqlar, dərsimiz bu qədər. İnşallah ki, izahım aydın olar. Hər hansı bir çətinliyiniz, sualınız olarsa, mütləq rəy bölməsində qeyd edin. Videonu bəyənib abunə olmağı da unutmayın. See you next lessons. Növbəti dərslərdə görüşənədək.